Əslən Kəlbəcərdən olan və Bərdə şəhərində boya başa çatmış Bəhram İlyasov vətən uğrunda gedən döyüşlərdə şəhid olub. Ailəsi onun uşaqlıqdan ağıllı və vətənpərvər biri olduğunu bildirir. Hətta 2017-ci ildə həqiqi hərbi xidmətə çağırıldıqda xəstə olduğu halda yatağından sıçrayıb sevincini göstərilmiş. Hərbi xidməti başa vurduqdan bir müddət sonra general-mayor Polad Həşimovun şəhidliyi xəbərini alıb və elə o andaca gizlicə könüllü olaraq hərbi xidmətə getmək üçün səfərbərlik idarəsinə üst tutub. 1-ci Qarabağ müharibəsində qəhrəmanlıqla döyüşən atası onun bu qərarını dəstəklədikdə isə o müddətdən artıq hərbi xidmətə yazılmaq istədiyini dilə gətirib və ailəsi onunla razılaşıb. Beləcə qardaşı və o, müharibə başladıqda çiyin-çiyinə döyüşərək vətən torpaqlarını düşmən tapdaqlarından qarış-qarış azad etməkdə iştirak ediblər. Bəhram İlyasov kəşfiyyatçıymış. Ata və anasının ona danışdığı Kəlbəcər xatirələrini dinlədikdə isə sizin yarım qalan işinizi biz tamamlayacağıq deyirmiş. Beləcə də oldu. Suqovşan istiqamətində gedən döyüşdə şəhid olsa da, öz qanı ilə vətən torpaqlarına azadlıq toxumlarından birini də Bəhram əkdi. Ana, mən şəhid oldum. Mən İlyasov Nizam Hümmətoğlu. Bəhrəmin uşaqlığından necə danışa bilərəm? Bəhrəm uşaq vaxtı çox ağıllı, tərbiyəli uşaq olub. Böyüğün sözünü işdən olub. Bəhrəm danışa bilmərəm onun uşaqlı haqqında, çünki o çox tərbiyəli, böyüklərin sözünü işləyən, müəllimlərin sözünü işləyən, vətənpərvər uşaq olur, belə körpəkdən vətənpərvər olur. Biraz solaqa yazırdı o həməşə, müəllim onun sol əlini tutub, deyib ki, Bəhrəm yaz. Deyib ki, müəllim, mənim əlimi tutmuşsan, axı, mən yazamıyorum, çünki solaqa olur, elə bir solaqa uşaq idi. Amma təmkinli uşaq idi, da hər şeyin yolunu bilən uşaq idi. Beləliklə, uşaq zaman gəlir, keçir, böyüyür. Əskərlik vaxtı da... Nə vaxt əskərliyə getdi? 2017-nin yanvar ayında, deməli, 2017-nin yanvar aprilliyi idi. 25-inə qədər, 20-sinə qədər ona pavuska gəlmədi. İnandırım, Allah hamd olsun, o uşaq qızdırmadan yanırdı. Mənə zəng elədilər ki, hərbi komissarlıqdan, Kəlbəcər hərbi komissarlıqdan ayın 25-i gəlsin. Gəldim evdə. Bir dəkəmə dedim ki, Bəhrəm sağa pavuska gəlib. Allahın da olsun, elə bir uşağın qızdırması getdi. Durdu əqalla, sağa şükür, mən qalmadım. Apardım da 25-i yola saldım, getdi. Xocabənddə qulluq elədi, 180 nömrəli hərbistədə, kəşfiyyat bölüyündə. Orada kəşfiyyat fərmanları oldu, yaxşı ad qazanmışdı. Təxris olub qutarandan sonra gəldi, bir müddət can atırdı ki, hərbiyə qayıtsın. Çünki qardaşı qayıtmışdı hərbiyə, o da can atırdı. Prostu mən istəmirdim, dedim ki, o bilib hərbisidir, getmə. Yanımda hərdən, kətdə, kəsəkdə, öz yanımda hərdiyirdim. Bu 2020-nin iyul hadisələrində Polad Həşimovun şəhid olan vaxtları, Allahın da olsun, uşaq elə bir ki, bir anlığa dəyişdi, məndən xəlvət gelib könlünü yazılmışdı. 3-4 gün keçdi, gördüm, məni gördü, güldü, dedim, niyə gülsən, dedi ki, ata, könlünü yazılmışam, ola bilsin, müharibə olar, mən könlünü yazılmışam. Da mən heç nə demədim, heç nə yox, narasıq edəməm, dedim, ata, özüm bilən məsləhət, lazımdır, getmək lazımdır, bu vətəni daradan qutarmaq lazımdır. Sonra el oldu ki, dedi, yox, ata, da elə rast ki, könlünü yazılmışam, elə qoy, hərbisi kimi gedim, işləyim. Deməli, avqust ayıdı, hə, getdi, kəşfiyyat bölünə yazıldı, getdi. Həm o dağına orada kursa getdi. Orada 20 gün kursda olandan sonra zəng elədi ki, ata, kursu qutarmışam, məni göndəriblər Ağdama. Elə bir gün gəldi, görüşdük, belə elə dedik, güldük, dedi ki, mən gedirəm Ağdama. Getdi, bir ay ilə işlədiyi mazəng elədi ki, ata, öz-özdən müqayət olun. Bir de müharibə başlayır. Axşam zəng elədi, səhər müharibə başladı. Demək olar ki, hər gün zəng eləyirdim. Telefonu sönülü olurdu pastayəndim.
İki gündən bir telefonu açırdım, mənə zəng gəlirdi ki, atan, narahat olma, sağ-salamatçılıqdır. Çünki mən bilirdim o keçib qayıtdığını. Keçəndə də mənə zəng gəlirdi ki, atan, mənə zəng çatmasa narahat olma. Qayıdanda da deyir ki, atan, narahat olma, qayıtmışam. Oktyabrın 3-üydü, saat 3-üydü. Mənə zəng gələrdi gülə-gülə ki, atan, narahat olma, qayıtmışıq. Tapqara qoyundayıq, 21 dənə post almışıq. 21 post almışıq, narahat olma, qayıdırıq yerimizə. Dedim ki, ata, əgər yerizə qayıdırsınızsa, inandırım, müharibə başlayanda mən şəhərdən bəri qayıtmadım. Tezdən evdən çıxırdım, çünki ana narahat olur dedi, mən iki oğul döyüşdə. Tezdən çıxırdım, iş adından alladırdım, gedirdim. Hüseyin orada, Balansiyanın qabağında, nə, Muskoliyada da bilə hədanırdım oradakı, başım qarışsın. Zəng edək atar, dedim atar, qayıtsaz, tez bərdə gəlin, mən sizə buradan qonaqlıq verim. Güldü, dedi atar, yaxşı. Heç 10 dəqiqə keçmədi, bir də zəng edək atar, komanda deyir ki, inşallah Allah qoysa, ayrı vaxt görüşərik, bizə Qaşqəyə gedirik. Qaşqəyə gedirik, Qaşqəyə gedirik. Axşam nəsə biraz elə narahat oldum, zəng edək çatmazdı. Hə, demədi. Hə, səhər eşitdim ki, su qoşanda şəhid olub. Ayın 4-dü. Hə, oktyabrın 4-dündə. Ma qardaşı zəng elədi ki, ata, Bəhrəmdən xəbərim var, dedim, yox. Dünəndən zəng çatmır, dedi, ata, onları dən maşınlarını vırıblar. Mən durmadım evdə, mən anasının işini demədim. Getdim, Bərdəyə getdim, Balansiyaya getdim. Yaralarının, nə bilim, şəhidlərinin bütün hər yerə əl atdım. Hələ bir xəbər çıxmadı, biraz çox narahat oldum. Oktyabrın 4-ü xəbər çıxandan sonra, oktyabrın 9-u məni çağırdılar Bərdəyə morqa. Getdim Bərdəyə morqa, orada DNT analizi verdim. Ayın 13-ü getdim, dəfn elədim. Mən orada komandirimlə danışdım. Dedi ki, mən onu çıxartmışam, narahat olma, get götürür. Amma orada mənə dedilər ki, oradan uşaqlar köm şəklində çıxıblar deyim. Üstəndə DNT yazılıb, mən onu DNT-siz verənmərəm. Mən də getmədim bədənə. İnanmırdım. Çünki dedim, qoy elə DNT verim. Dəqiq bilim. DNT analizi verdim. Ayın 13-ündə zəng elədilər, getdim, götürdüm. Elədi. Yoldaşları gəlib gedirlər, sağ olsunlar. Danışırlar, onlar da qəhrəmanlıqlarından getdiklərində mənim oğlum həqiqətən də baş kəşfiyyatçı edilmiş. Baş kəşfiyyatçı əməliyyatların hamısında yaxşı iştirakları olub, dediyim kimi. Döyüş yoldaşları onların axırıncı günün deyir, 21 postlu bu 20 nəfər uşaq köməklə o bir uşaqlara dəstək durublar, 21 post alıblar, için mübariz postu qarşı olmaqla, 21 post alıblar. Eləcə çıxıb yenidən əməliyyata getirmək istəyəndə bu hadisə baş verib. Heç bu hadisəni o uşaqları inandırım ki, onların içində qaziləri çoxdur, heç onlar da düzgün, çünki mən özüm o həyatı 4 il yaşamışam. Müharibə həyatını 4 il yaşamışam, mən ona... Bəli, o uşağın elə bir ki, həməşə mənə deyir ki, ata, narahat olmayı, sənin əziyyətin yerdə qalmaz, bizim kimi oğullarım var. Siz hansı döyüşlərdə işləyirsiniz? Mən 92-ci ildən 96-cı ilə qədər Ağdərədə döyüş olmuşam. O uşağın bir arzusu var idi. İnandırım ki, o uşaq hiç özünü fikirləşmirdi. Məndə biraz nasazlıq var. Həməşə o uşaq anasıyla görürdüm, məsləhətləşir ki, nəsə, evimizmi sataqmı və yaxud işə girim, pul yığaq, atamı azirətləyəm. O uşağın sırf fikri mən idim. Sırf fikri mən idim. Həməşə də yoldaşlar da deyirlər. Deyirlər ki, oturub-durub deyirlər ki, mən atamla narahatam, atam ağrıyır, atam mənim dəngim bitməyəndə çox narahat olur. Pastanın o uşağın
fikri ancaq mən idim. Arzusu ilə oydu ki, mən yaxşı olam. İnandırım ki, o işə girəndən sonra hər gün mağazan gedir. Ya da işləmirsən, deyirəm, yox atar. Da sən işləyirsən, mən işləməyəcəm, narahatam var. Elə bir ki, öldüyü günü də mağazanla zəyət danışanda deyir ki, işləmirsən, deyirəm, yox atar, işləmirəm. Elə axşamı ki, mən gözləyirəm, səssiz, həməşə yaxşı xəbərinizi işləmək istəyirəm. Deyir ki, narahat olmayı, biz ancaq rəlliyik. Yəni, bu elə bir vəziyyətdir ki, geri çəkilmək söhbəti yoxdur. Vətən uğrunda medalı veriblər. Ağdam alınması uğrunda, Suqoşağın alınması uğrunda, Cəsurluq medalı, bir də İgidlik medalı. 5 medal veriblər. Ailə təqdim olunur? Yox hələ. Mən komandirdən məlumat verir ki, hələ ordenlərimiz yazılıb, gəlib çatmayıb. Təqdimat verilib amma? Deyilib amma, hörmətli prezidentimizin, bari baş komandamızın qərarında oxumuşam. Televizyada çıxıb adı həmən medallarda, amma hələ medal təqdim olunmayıb. Keçən dəfə də dedi ki, narahat olmayın, medallar gələn kimi özünü çağırıb təklif edirik. 5 medal veriblər. Elə bir dənə onu mən deyə bilərəm ki, mən qürurla, mən onu fəxr edirəm ki, mənim oğlanlarım mənim yarımçı qoyduğum işi tamamladılar, mənim başımı dələdilər. Ali Baş Komandanın göstərişi ilə 44 günlük müharibədə qələbə çaldılar. Elə bir zəfər, elə bir tarixdə görünməyən bir iş qoydular, prezidentlə bir yerdə. Neçə yüz illər belə bir şey olmamışdı. Mən özüm yenə deyirəm, 4 il müharibədə oldum. Yəni, bu 44 gündə bu iqidlərin elədiyini indi şahid olduq ki, həqiqətən də Azərbaycan var, Azərbaycan ordusu var. Mən fəxr edirəm ki, mənim oğlanlarım, mənim yarımçı qoyduğum işi başa vurdular. Müsahibə Şirgi, sağ olun qızı. Xatirələrini danışmaqla qutarmaq olmaz. Elə bir ağırlı uşaq, ana, ata, qayğına qalan, əskəriyə getsə də bir dəfə bizi incitmədi. Ağırla başına, adına, sanına əskərini çəkdi, qayıtı gəldi. O əskəriyə gedəndə bizim kətdə Seyid var, o Seyidə nəzir deydi ki, mən əskərikdən qalmayayım. Onun vankomatdan çağıranda durduk, qaça-qaça apardı, o nəziri qoydu ocağa ki, nəzirim qəbul oldu Məhəmmədiyyə babanın ocağına. O qədər sevinirdi, o qədər zat əskərlikdən, vay, nə getməyə həvəsi var idi. Ona deyirdim, evimizdə heç kim yoxdur, dana yenə qardaşım bir vayinədə, bir özüm qalıb evdə. Hər işimizə yarayırsan, nə oldu, nə qoydu, dedi, yox, qaqam gedirsə, mən də getməliyəm. Getdi o kursa, kursa gedəndə ona zəng elədim ki, bir gündə olsa qayıt gəldi, amma dedi, yox, ana, kursdan qayıdanda gələcəm. Gəldi bir gündə heçinə, dedi ki, ana, söz vermişəm ki, qayıdacam əyni başında nə oldusa, parını, paltarını yığdı, yaşdırdı, getdi. Getdi, bir gün iki qardaş ikisi də qayıtdılar. Qayıdanda sən demə, bunlar görüşməyə gəlibmişdi. Gördüm, bunlara yemək qoydum, elə o üzə telefonu götürüb qaçırlar. Bu üzə sən demə, bunu komandir zəngirəmiş ki, qayıt. Görüşdü, hə, müharibə başlayırmış, gecə idi. Bir dostu da var idi, onu da dedi ki, hazırlaş, bizi çağırırlar geri qayıt. Elə getmişdilər, heç bəlkə də. Saat səhər 6 idi, nə idi, gördüm əsküy, gördüm onun ikisi də hər dəqiqə mazən gəlir, ana yaxşı yox, ana yaxşı yox. 2 günə bir bəhrəm zən gəlirdi, ana mən yaxşıyam, özümə durub deyirdim, bu niyə elə deyir, səhər-səhər deyir, ancaq mən müharibədə bilmirdim ki, bu kəşfiyyatda qabağa gedir. Nəysə. Belə deyimə, nə deyimə, onu barədə desəm də, danışam da qutarmaq olmur. Şəhidlərimiz Allah rəhmət eləsin, qazilərimiz Allah can sağa versin. Biləm, onlar nəzrum çəkir. Nə əziyyətli yoldur bu yol. Bizim qeydiyyətimiz Kəlbəcər. Kəlbəcər. Kəlbəcərdən o qədər danışırdım o şəhid olana. Nə zulümlərlə gəldiyimizi, nə əziyyətlərlə
Ömür başladığımız günleri danışırdı, deyirdi, ana, qorum, Allah qoy sözümüz alacaq o yeri, o torpaqları.